Alirada'da təxliyəyə başlanılıb. Əməkdaşlar binanı tərk ediblər. Bu barədə cümə axşamı İtartas xəbər yayıb. Deputat Vladimir Litvin jurnalistlərə bildirib ki, hamıya təcili təxliyə elan edilib. Hazırda Berkut xüsusi təyinatlılarının kiçik qruplu etirazçıları Oktyabr sarayından İnstitut küçəsi ilə Müstəqillik meydanına tərəf sıxışdırmağa başlayıb. İnstitut küçəsində 3000-ə yaxın nümayişçi var. Berkut Alginski küçəsinə çəkilib və gözyaşardıcı qaz qumbaralarından istifadəni davam etdirir. Bu gün yerli vaxtla təxminən saat 9:00-da nümayişçilər mütəşəkkil dəstələrlə hökumət qüvvələrinə qarşı hücuma keçərək Oktyabr sarayını tutublar. Bundan isə əvvəl hüquq mühafizə orqanlarının əməkdaşlarına qarşı zəhərli maddə tətbiq edilməsinə dair məlumat yayılmışdı. Daxili İşlər Nazirliyinin mətbuat katibi Sergey Burlakov yerli televiziyanın efirində bildirib ki, bunun hansı maddə olduğu hələlik aydınlaşdırılır. Yol polisi əməkdaşları Kiyevin mərkəzi küçələrində yolları nəzarət altına alıblar.